Salam, hər vaxtınız xeyir olsun, real tamaşaçılarım. Real vaxtın əsas mövzusu aprelin 11-də keçirilməsi nəzərdə tutulan prezident seçkiləri ilə bağlı start verilən təbliğat təşviqat məsələsidir. Ümumiyyətlə, bu təbliğat təşviqat məsələsinin prinsipləri nədən ibarətdir? Bu prinsiplərə nələr daxildir? Bu istiqamətdə bizi maraqlandıran bir neçə suallarımız var. Suallarımızı Mərkəzi Seçki Komissiyasının üzvü və mətbuat qrupunun rəhbəri Qabil Orucov cavablandıracaq. Təşviqat kampaniyası deyiləndə nələr nəzərdə tutulur? Ümumiyyətlə, seçki qabağı təşviqat deyəndə seçki məcəlləsinin tələbinə uyğun olaraq pasiv seçki hüququ subyektlərinin öz seçki qabağı platformalarını seçicilərə, elektorata və aktiv seçki hüququ subyektlərinə çatdırması ilə əlaqədar bir proses nəzərdə tutulur. Seçki prosesinin mühüm mərhələsindən biri olan seçki qabağı təşviqat prosesində artıq namizədliyi qeydə alınmış şəxslər, həmçinin namizədləri qeydə alınmış siyasi partiyalar, siyasi partiya blokları öz seçki qabağı platformalarını öz deməli seçicilərinə çatdırmaq üçün buyruqdan istifadə edirlər. Konkret olaraq deməli ayın neçəsində start verildi, neçəsinə qədər olmalıdır? Bu qanunvericilikdə necə nəzərdə tutulub? Seçki məcəlləsində göstərilir ki, seçki qabağı təşviqat prosesi səsvermə gününə 23 gün qalmış başlayır və səs verməyə 24 saat qalmış bitir. Artıq deməli səs vermə günü və ondan əvvəlki gün hər hansı bir seçki qabağı təşviqat aparmaq qanunla qadağan edilir. Bildiyiniz kimi mövcud seçkilərdə artıq bu ayın 19-undan bu proses start verilib və həmin seçki qanunvericiliyində göstərilən müddətə dək davam edəcək. Qalın məlum, konkret olaraq, bax, bu təşviqat kampaniyasının şərtlərini pozan namizədlər üçün konkret olaraq hansı cəza növləri nəzərdə tutulub qanunvericilikdə? Seçki məcəlləsində seçki qabağı təşviqatının aparılmasında sui-istifadə hallarına yol verilməsi ilə əlaqədar müvafiq normalar müəyyən olunub və həmin deməli göstərilən seçki qanunvericiliyində göstərilən sui-istifadə hallarına yol verilməsi istər namizədləri qeydə alınmış siyasi partiyalar, siyasi partiya bloklarına münasibətdə məsuliyyət müəyyən olunur. Təbii ki, bu inzibati məsuliyyətdir. Həmçinin müəyyən hallar baş verərsə, burada digər məsuliyyətlər də nəzərdə tuta bilər və son məqamda namizədin hətta qeydiyyatının ləğv olunması ilə də bəli nəticələnə bilər. Təbii ki, bu müvafiq seçki komissiyasının məhkəməyə müraciəti əsasında baş tuta bilən bir haldır. Təbii ki, bu son zərurətdir. Amma buna qədər təbii ki, qanunvericilə müəyyən olunmuş qaydada xəbərdarlığın edilməsi nəzərdə tutulur. Və bu kimi qanunda müəyyən olunmuş məsuliyyət növləri müəyyən edilir. Bu kimi hallar, bax, indiyə qədər Azərbaycanda bir neçə prezident seçkiləri və parlament seçkiləri baş tutub. Bu kimi hallar rast gəlinib? Təbii rast gəlinib. Bilirsiniz ki, seçki qabağı təşviqat prosesi elə bir prosesdir ki, artıq burada müxtəlif, belə deyək ki, siyasi maraqlar üzə çıxmış olur. Və belə olan hallarda təbii belə hallara rast gəlinir və bizim seçki praktikasında da belə hallara rast gəlinir və qanunla müəyyən olunmuş addımlar Mərkəzi Seçki Komissiyası tərəfindən atılıb. Bu təbliğat təşviqat kampaniyası Noruz bayramı ərəfəsində start verildi. Sizcə bayramın hansısa bir bu təbliğat təşviqat məsələlərində namizədlər üçün bir çətinliyi falan olmayacaq ki? Düşünmürəm, çünki bilirsiniz ki, ümumiyyətlə seçki prosesi elə bir prosesdir ki, ancaq seçki məcəlləsi və seçki qanunvericiliyi ilə tənzimlənir. Yəni, bilirsiniz ki, seçki prosesi elə bir prosesdir, hətta burada bayramlarda da iş nəzərdə tutulur, iş günü nəzərdə tutulur. Ona görə hesab etmirəm ki, bu onlara öz seçki qabağı təşviqat hüquqlarını həyata keçirmək üçün hər hansı bir maneçilik törədəcək. Bu qanunvericilikdə təbliğat təşviqat işlərində məşğul olmaq üçün namizədlərə konkret vaxt həddi var? Qanunvericilikdə bilirsiniz ki, seçki qabağı təşviqat prosesi tək kütlə informasiya vasitələri ilə deyil, digər üsul və vasitələrlə də həyata keçirilir. Kütləvi informasiya vasitələrlə seçki qabağı təşviqatın aparılması ödənişli və ödənişsiz əsaslarla həyata keçirilir
ödənişli əsaslarla deməli həyata keçirilən seçki qabağı təşviqat bu ödənişli əsaslarla fəaliyyət göstərən teleradio şirkətləri və yaxud da ki dövrü nəşrlərlə namizədlər arasında bağlanmış müqavilə əsasında həyata keçirilir. Yəni burada müddət müəyyən olunur. Bu arada deyim ki konkret bir namizədə münasibətdə həmin göstərdiyim subyektlərin müəyyən etdiyi qaydalar və normalar digər namizədlərə münasibətdə də müəyyən olunmalıdır. Amma ödənişsiz əsaslarla seçki qabağı təşviqatının kütlə informasiya vasitələrlə aparılmasında qanunda konkret müddət müəyyən olunmuşdur. Müddət müəyyən olunmuşdur. Ödənişsiz əsaslarla müddət müəyyən olunmuşdur. Bu bilirsiniz ki, teleradio verilişləri ilə aparılan seçki qabağı təşviqata münasibətdə həftədə 3 saatdan az olmayaraq müddət şəklində müəyyən olunmuşdur seçki məcəlləsində və bu həmçinin televiziya və radio münasibətdə həyata keçirilir. Demək, ödənişsiz əsaslarla dövrü nəşrlərlə aparılan seçki qabağı təşviqatda isə deməli həmin müddət dövrü nəşrlə namizəd arasında müəyyən olunmuş qaydaya əsasən həyata keçirilir. Bu yazılı mətbu orqanla elektron kütlə informasiya vasitələrində fərq var təbliğat təşviqat məsələlərlə bağlı? Seçki məcəlləsində konkret olaraq müvafiq teleradio verilişləri və dövrü nəşrlər vasitəsilə seçki qabağı təşviqatının aparılması nəzərdə tutulur. Amma müəyyən elektron informasiya sistemindən istifadə etməklə təşviqatın aparılması bu seçki məcəlləsində konkret olaraq təsbit olunmuyor. Belə olan halda, yəni siz təbii ki, sosial şəbəkələri nəzərdə tutursunuz. Bu artıq tənzimlənməyən bir eyni zamanda, mexanizmdir. Təkcə sosial şəbəkələr deyil, ümumiyyətlə yazılıdakı hansısa saytları, qəzetləri nəzərdə tuturum mən. Təbii ki, həmin qəzetlərin əgər elektron versiyası mövcuddursa, həmin qaydalar elektron versiyada şamil olunmalıdır. Yəni sosial şəbəkələrdən ancaq heç bir hal və qaydalar mövcud deyil. Xeyr, sosial şəbəkələrlə bağlı hər hansı bir tənzimləmə mexanizmi mövcud deyil. Qabı mənim, bəs bu namizədlər üçün konkret olaraq qadalar varmı ki, hansısa bir məkanların əsrafında mı deyim, fonunda mı deyim, hansısa təbliğat işləri aparmaq olmaz? Bunlar qanunvericilikdə nəzərdə tutulur. Bəli, mən qeyd etdim ki, seçki məcəlləsində seçki qabağı təşviqat tək kütlə informasiya vasitələrlə deyil, digər vasitələrlə də həyata keçirilir. Sizin sualınıza cavab olaraq bildirirəm ki, o digər vasitələrdən biri elə kütləvi tədbirlər yolu ilə seçki qabağı təşviqat hüququnun aparılmasıdır. Kütləvi tədbirlər yolu ilə seçki qabağı təşviqatın aparılması prosesində bu müvafiq seçki komissiyaları tərəfindən müvafiq icra hakimiyyəti orqanlarına, yerli icra hakimiyyəti orqanlarına və bələdiyyə qurumlarına verilmiş sorğu əsasında ayrılmış yerlərdə aparılması nəzərdə tutulan bir prosesdir. Yəni onlara bu imkanlar yaradılır və həmin imkanlardan istifadə edərək onlar seçki qanunvericinin bu tələbinə müvafiq olaraq öz seçki qabağı təşviqat hüquqlarını reallaşdırırlar. Bəs kütləvi informasiya vasitələrinə o təbliğat təşviqat kampaniyasının işıqlandırılması ilə bağlı pozuntu hallarının hansı cəza mexanizmi var? Onun monitorinqini yəqin ki aparırsınız, deyim səhv qədər? Bəli, deməli kütləvi informasiya vasitələrində seçki qabağı təşviqatının aparılmasına nəzarəti seçki məcəlləsi ilə müəyyən olunmuş qaydada Mərkəzi Seçki Komissiyasının nəzdində yaradılmış əsasən jurnalistlərdən ibarət olan mətbuat qrupu həyata keçirir. Bəli, eyni zamanda. Bəli, mətbuat qrupu həyata keçirir və həmin mətbuat qrupu təbii ki, kütlə informasiya vasitələrlə seçki qabağı təşviqatının aparılması prosesində nəzarət edir. Orada hər hansı bir qanunvericinin tələblərinin pozulması halı müəyyən olunursa, qanunvericinin tələbləri baxımından, qanunvericiliyin verdiyi imkanlar çərçivəsində buna reaksiya verilir və bu qaydada öz funksiyasını həyata keçirir. Mərkəzi Seçki Komissiyasının cəza mexanizmi var, rüsaqları var bundan bağlı? Bilirsiniz ki, seçki məcəlləsində konkret olaraq cəza mexanizmi dedikdə nəzərdə tutulmuş inzibati məsuliyyətlərdən söhbət gedir, yəni pasiv seçki hüququ subyektlərinə münasibətdə. Pasiv seçki hüququ subyektləri deyəndə burada namizədlərdir. Namizədləri qeyd alınmış siyasi partiyalar, siyasi partiya blokları, onların vəkil edilmiş şəxsləri, səlahiyyətli nümayəndələri nəzərdə tutulur.
Deməli, Mərkəzi Seçki Komissiyası tərəfindən qanunvericiliyin verdiyi imkanlar çərçivəsində bu məsuliyyətlərin müəyyən olunması həyata keçirilir. Web kameralarla bağlı istəyirəm sizin cavabınızı öyrənəm. Neçə məntəqəyə web kamera quraşdırıldı bu seçkilərdə? Bilirsiniz ki, ümumiyyətlə web kamera məsələsi seçki prosesində istər Mərkəzi Seçki Komissiyası olaraq, istərsə də qanunvericinin tələbləri baxımından çox prioritet bir məsələdir. Çünki hər bir seçki prosesində aşkarlığın təmin olunmasının ən mühüm amili müşahidəçilik institutunun tətbiqi ilə bağlıdır. Artıq bu seçki məntəqələrində həmin web kameraların, səs vermə otaqlarında web kameraların tətbiqi, quraşdırılması demək olar ki, seçki qanunvericiliyi ilə nəzərdə tutulmuş müşahidəçilik hüququnun bir növ artıq daha da inkişaf etdirilməsini nəzərdə tutur. Yəni, bilirsiniz ki, müşahidəçilər yalnız və yalnız müvafiq qaydada qeydiyyatdan keçdikdən sonra o hüququ əldə edirlər. Artıq web kameraların tətbiqi tək müşahidəçilərin deyil, ümumiyyətlə istənilən adamın həmin seçki prosesini müşahidə etmək, izləmək imkanını yaradır. Ona görə də yəni bu web kameraların tətbiqində Mərkəzi Seçki Komissiyasının məhz marağı, Mərkəzi Seçki Komissiyasının apardığı işlərin mütəmadiliyi buna xidmət edib ki, həmin web kameralar daha deyək ki, çox sayda seçki məntəqələrini əhatə etsin. Və heç təsadüfü deyil ki, elə bu prinsipə uyğun olaraq artıq bu iki seçkilərdə 1000-dən artıq seçki məntəqəsində həmin web kameraların quraşdırılması nəzərdə tutulur və hesab edirəm ki, bu da dediyim, sadaladığım həmin prinsiplərin həyata keçməsində çox böyük yardımcı olacaq. Ötən seçkilərlə müqayisədə nə qədər fərq var? Yəni web kameralarda deyirəm, sayında. Artıq kifayət qədər fərq var. Bu seçkilərdə artıq 1000-dən yuxarı seçki məntəqələrində web kameranın yerləşdirilməsi nəzərdə tutulur. 1000-dən yuxarı. Bəli. Ona görə bu təbii böyük rəqəmdir. Təşəkkür edirəm sizə dəvətimizi qəbul etdiyiniz üçün. Çox sağ olun. Sağ olun. Bir daha xatırladım ki, qonağımız Mərkəz Seçki Komissiyasının üzvü, Mətbuat Qrupunun rəhbəri Qabil Orcov idi. Qismət olsa biz yenidən görüşəcəyik. Hələlik.